Dəyərli dostlar, xoş gördük. Bu gün çox-çox təcili formada, görünən bütün əşyaları ilə birlikdə kupçalı 3 otaqlı bir ev. Deyərdim ki, hal-hazırda satışda ən ucuz qiymətə olan kupçalı 3 otaqlı bir evdir. Geniş bir evdir, şəxsi tikili bir evdir. Həyətinə avtomobil daxil ola bilir. Hər dəfə bizə belə bir ev axtardığınızı bildirirdiniz. Baxın, bu da həmən ev. Gəlin evlə ətraflı tanış olaq, bilək söhbət nədən gedir. Qarşıda bu gördüyümüz əsas giriş qapısıdır. Əsas qapıdan evə daxil olduqda bizi dəhliz sahəsi qarşılayır. Bütün otaqlar dəhliz vasitəsilə bölünür, kürsülüdür, qoşadaşdır. Hər dəfə siz bu sualları bizə ünvanlayırsınız. Soldan davam eləyək. Solda evin mətbəx sahəsidir. Görünən bütün əşyaları ilə birlikdə kupçalı 3 otaqlı ev 75 min manat. Əşyasız formada 70 min manat. Əşyalı 75, əşyasız 70 min manat. Burada sanitar qovşaqdır, qaz, su, işıq, bütün kommunallar ərazidə fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Burada evin digər otağı, hər bir otaq genişdir, işıqlıdır. Deyərdim ki, satışda ikinci belə bir təklif hal-hazırda bizə 70 min manata yoxdur. Burada qonaq otağı, elə ilk başda bu otaqdan çəkilişə başlamışdıq. Tam təmirlidir. Bugünkü gündə əlavə 1 manat belə maddi vəsait sərf etməyə ehtiyac yoxdur. Hazır qurulu bir ev. Burada isə sonuncu otaq. Gəlin həyəti ilə də tanış olaq, videonu yekunlaşdıraq. Xırdalan şəhərində Avpark yaşayış kompleksinin arxa istiqamətində Avpark yaşayış kompleksinə hardasa 400-500 metr, 600 metr məsafədə yerləşir. Baxın, normal ölçüdə həyəti də var. Rahat şəkildə bir avtomobil daxil ola bilir. Çardaqlı, üstü bağlı həyət sahəsi var. Qiymət 75 min əşyalı, əşyasız isə 70 min manat. Xırdalan şəhərində Avparka yaxın bir məsafədə yerləşir. Ev bundan ibarət. Ətraflı əlaqə saxlayın. Sağ olun, salamat qalın.